Müharibə bir neçə gündür bitirdi rəsmi olaraq, amma Azərbaycan ordusu şəhid verməkə davam edir və Hadrutda ermənilərin Azərbaycanlılara qarşı bir hücumu oldu, Azərbaycan əsgərlərinə qarşı hücumu oldu. Yəni Qarabağda indi iki dövrdə nə baş verir? Xoş gördük Fərid bəy. Qarabağda gözlənilən hadisələr baş verir. Biz əvvəlcədən proqnozlaşdırmışdıq ki, nə qədər razılaşma olsa da, ermənilər köhnə xislətlərindən, erməni xislətindən, erməni məkindən əl çəkməyəcək və arada bir bu cür provokasiyalar olacaq. Və indiki halda da konkret olaraq açıq görünür ki, erməni silahlı birləşmələri tək silah olunmayıb. Rus məramları, bunlara sülh məramı demək biraz çətindir. Rus məramları faktiki erməniləri gizlətməklə məşğuldur və çox çirkin oyunlar oynayırlar. Məhz bu səbəbdən də bu cür provokasiyaların indən sonra da olacağı gözlənilir. Biz buna hazır olmalı. Sadəcə Azərbaycan tərəfi hər tərəfli təpki verməlidir. Yadınızdadırsa da müəyyən razılaşma bu bəyannamədən sonra müəyyən qüvvələr vardır ki, bu təkcə iqtidarda deyildi, həm müxalifət deyildi, media deyildi, özünü müstəqil təmsil edənlər deyildi. Bunlar bir mənalı Rusiya burada vəkili edildilər. Rusiyanın 5-ci kolonu var idi. Rusiyanın 5-ci kolonundan çox da deməli, bunlar ortaya düşmüşdü. Amma dövr zaman göstərdi ki, kimlə dostluq elə, amma silahı əldən yerə qoyma. Ona görə biz çox ehtiyatlı olmalıyıq. Bundan sonraki mərhələlərdə də çox ehtiyatlı olmalıyıq. İstənilən halda bütün səviyyələrdə aşağıdan yuxarı Rusiyaya və yaxud bir başqa sos kimi olursa ona təpki verməliyik. Eyni zamanda erməniləri yerində oturmağa bacarmalıyıq. Hesab edirəm ki, bizim xüsusi təyinatlar istənilən an Xankəndə əməliyyat keçirməlidirlər. Arayiki, o birisi Balasanyanı, digərlərini əlini, qolunu bağlayıb qatı cinayətkar kimi gətirməlidir. Azərbaycan hüquq mühafizə orqanları gətirməlidir və məhkəmə qarşısında onlar dayanmalıdır. Eşət bəy, sosial şəbəkələrdə Azərbaycanlı gənclər tərəfindən Rusiya sülh məramlarının evlərinə getməsinə bağlı bir kampaniya başladılıb və Azərbaycan gəncinin böyük bir hissəsi #hashtag yaradıb və tələb edirlər Rus sülh məramlarının öz yerlərinə getməsi ilə bağlı. İndiki məqamda bu aksiyalar, yəni bu tip etirazlar, vətəndaş etirazları lazımdırmı? Vətəndaş etirazları lazımdır, amma indiki halda yəni rusların bu dəqiqə buradan çıxıb getməsi real deyil. Amma təbii ki, reallıq onu tələb edir, Azərbaycanın milli mənafiyi ona tələb edir ki, Azərbaycan gəncliyi və Azərbaycan cəmiyyəti etiraz edəsin. Biz ölkədə gedən vəziyyəti, bu prosesi çox yaxşı bilirik. Əslində baxanda çox böyük hadisə baş verir. Son 200 ildə ilk dəfə olaraq millətimiz qələbə sevinci dadır. İllərlə, yüzillərlə bölünmüş, parçalanmış, təhqir olunmuş, sındırılmış vəziyyətdə olan, deportasiyaya məruz qalmış vəziyyətdə olan, darmadal, məğlubiyyət yaşadılmış bir xalq sadə insanların canı, qanı bahasına nəhayət ki, qalib gəldi. Biz yalnız ermənilərə deyil, erməniləri müdafiə edən bütün o iri güclərə, dünyaya, Rusiyaya, digərlərinə qalib gəldik. Biz bunun üçün də bizə bir yeni bir vətən verən həmin o vətən oğulları, şəhid olan vətən oğullarıdır, yaralanan, əlil olan vətən oğullarıdır, döyüşən, vuruşan vətən oğullarıdır, onlar da sadə o daxmadan çıxanlardır əsasən. Əsasən o daxmadan çıxanlardır, çoxsu ki, o daxmadan çıxanlara lağ edirdi. İndi göründü ki, vətəni canı qanı hesabına qoruyub, onu vətən edən kimlərdir. Və təbii ki, indi yeni bir nəsil formalaşır, yeni bir millət formalaşır. Artıq qalib gəlmiş biz milləti, ona görə heç bir halda geri çəkilmək olmaz. Rus olmur, kim olur olsun, hamısının təpkisi verilməlidir. Azərbaycan gənci də aşağıdan yuxarı etiraz edir, çox düz edir. Rusların, deyək ki, Matviyenko onların parlamentin rəhbəri bir bizim Qarabağda statusundan bağlı bəyanat verirsə, ona dərhal cavab verməlidir. Onların deyək ki, Dumasında yüksək vəzifə tutan Zatunin bir reaksiya verirsə, ona bir hansısa mövqe bildirirsə və ya təhqiramiz bir ifadə işlədirsə, ona qarşı dərhal cavab verilməlidir. Lap onların prezidenti olsun Putin, əgər statusundan bağlı hər nə deyirsə, dərhal ona cavab verilməlidir. Və yaxud onların, deyək ki, o xüsusi xidmət orqanları rəhbərləri var, digərləri var, onlar çox sərbəst surətdə Qarabağla bağlı bəyanatlar verirlər, eyni zamanda həm də orada işlər görürlər. Və onları həmin o Rus məramlarına da başa salmaq lazımdır ki, sizin işiniz burada sülh məramının funksiyasını yerinə yetirməkdir. Siz burada nə ev tikəsidirsiniz, nə cəmatı köç işinə məşğul edirsiniz, nə də burada siz jandarma ola bilməsi. Həməyən dövr belə gedir. Biz bunu bilirik, amma təbii ki, aşağıdan yuxarı təpki verilməlidir. Və döyüşdə də açığı deyim, Azərbaycan ordusu, milli əsgərlərimiz qan görüb, ölüm görüb və qələbə görüb.
Və rusların o qorxaq əsgərlərinin qabağında bizimkilər qaçası deyil və qaçmayacaq. Ona görə ruslar da yerini, həddini bilsin və biz də təpki verməliyik. Eşət bəy, bugün Azərbaycan qazisinə, şəhidinin ailələrinə verilən müavinətlər, müharibə veteranlarına verilən müavinətlər kifayət qədərdir. Rahatsınız mı bura gəlmələrinə? Azərbaycanda şəhid ailələrinə, qazilərə, deyək ki, o yaralı əsgərlərimiz nə qədər müavinət versən azdır. Onların zəhmətinin müqabilində müavinət vermək çox çətindir. Çünki onlar ən yüksək müavinətə, ən yüksək dəstəyə layiqdir. Ona görə bizim hükmətimiz, bunun xüsusən iqtisadi sahəyə baxan o komandası bu məsələdə obyektiv olmalıdır və o nəzərə alaq ki, həmin o qazi dediyimiz adamlar, həmin o yaralılar, həmin o şahid olanlar, o sadə ailədən çıxmış adamlar bu vətən qurub, vətən müdafiə edir. Və Azərbaycanda çox təəssüflər olsun ki, bir növ belə harınlamış, qudurmuş bir məmur təbəqəsi var. Və bu məmur təbəqəsi o insanlara çatan haqqı verməlidir. Azərbaycan kifayət qədər vəsaiti də var, pulu var, hər şey var və onlar sıxmamalıdır. Və o vəsaiti verməli ölkədə qarşıdurma yaratmamalıdır. Açıq çox həssas bir dönəmdən keçirik, çox həssas bir dönəmdir. Azərbaycan bu indiki məqamda hər tərəfli bir dövlətçiliyimiz qorunub saxlanmalıdır. Bunun üçün də ölkə daxilində xüsusən ölkə daxilində sabitlik, sakitlik olmalıdır. Bu sabitliyin olması üçün də həmin o şəhid ailələrinə, qazilərə, yaralılara, döyüşənlərə onlara xüsusi qayğı, diqqət olmalıdır ki, o təbəqə narazı olmasın. O təbəqə əgər narazıdırsa, bütün xalq narazı olacaq. Eşid bəy, indiki məqamda Azərbaycanda iqtidar müxalifət münasibətləri hansı yerdədir? Azərbaycanda iqtidar müxalifət münasibətləri o qədər deyirə gərgin deyil. Amma bir şey var ki, bir reallıq var. Bu reallığı nəzərə almalıdır. İqtidar da, müxalifət də bir şey anlamalıdır ki, indiki bu kritik məqamda biz dünyaya birlik bərabərliyimizi nümayiş etdirməliyik. Birlik bərabərliyimizi nümayiş etdirməliyik. Elə məsələ var ki, İqtidarın çox böyük günahı var, çünki o məsələni açmır, demir. Misal üçün, deyək ki, Fransa parlamentin nümayəndə heyəti Xankəndinə gəlir. Niyə buna təpki verilmir? Və yax, Qazanın 7 kəndinlə bağlı müəyyən müəmmalar var. Niyə buna bir reaksiya verilmir? Yəni, elə şey var ki, iqtidar bəzən demədiyini müxalifət vasitəsi ilə deməlidir. Yəni, bir etirazını eləməlidir, bildirməlidir. Onun üçün də müxalifətin əlində bir informasiya olmalıdır. Məsələn, bu Xocalı aeroportundan bağlı bir hayküy qaldırıldı. Məlum oldu ki, bu, deyək ki, hayküyü qaldıran adamlar heç informasiyası yox. Aeroport açılmadı ki. Açılmadı. Bunun açılması üçün Azərbaycan icazə verilməz. O, digər məsələlər var. Biz indiyənə qədər müharibə dövründə hansı qaydada birlik nümayiş elətdirdiksə də, indi beynəlxalq aləmə o birliyi nümayiş etdirməliyik. Amma bir şərtlə ki, tərəflər bir-birinin daim təmasda olmalıdır. Müəyyən məsələlər, yenə deyirəm, hakimiyyət deməlidir, müəyyən məsələlər müxalifət deməlidir. Amma münasibətlər konstruktiv əsasda həyata keçirilməlidir. Eyni zamanda bundan sonraki mərhələdə təbii ki, iqtidarla müxalifət arasında bu normal münasibətlər davam etdirməlidir. Çünki bizim görəcək çoxlu işlərimiz var, həddən artıq çox işimiz var. Çox qütbülü düşmən qarşısında dayanmışıq. Biz müharibənin birinci hissəsini udmuşuq, bu münaqişənin ikinci hissəsi qalıb. Gərgin hissədir, danışıqlar hissəsidir, təxribatlar hissəsidir, ayrı-ayrı yönlərdən hücum olan hissəsidir. Təbii ki, burada bütün narazılıqlara baxmayaraq, həll edici məqamda biz vahid mövqədən çıxış etməyə bacarmalıyıq. Eşid bəy, yəqin ki, Zahid Oruzun rəhbər etdiyi Sosial Tədqiqatlar Mərkəzinin Rus və Türk sülh məramları ilə bağlı apardığı sorğu nəticələrinin görünüşü nə qədər şəffaf hesab edirsiniz bu sorğu nəticələrinə? Yenə bir şey deyirlər, deyirlər ki, reyting yerə şeydir ki, onu iyiləmək olar, amma içmək olmaz. Yəni, yazıb da belə, deyərsən, baxarsan filan Behman, amma onu çox ciddi alma olmaz. Misal üçün, orada müxtəlif rəqəmlər var. O rəqəmlərdən biri de deyək ki, Türk qoşunlarının Azərbaycana gəlməsi neçə faiz tərəfdardır? Təqribən yazıblar 84%. Əslində, baxanda 100% olmalıdır, 99%, 99% olmalıdır. Deməli, belədir ki, ya bu 16% 5-ci kolon nümayəndələrdə etiraz edir, ya bu rəqəm saxtalaşdırır. Və yaxud Rusiya qoşunlarının burada olmasından bağlı bir yüksək rəqəm verir. Heç kim istəyir, heç kəs demir. Biz açıq dedik ki, məcburiyyət nəticəsində Rus qoşunları bura gəlir. Açıq deyirik, heç kəsə belə çəkinmədən, qorxmadan deyir ki, Rus qoşunları bura zorla girdi. Biz əgər Rus qoşunlarının bura girməsinə icazə verməsəydik, başqa formada zorla girəsəydik. Yəni, bu bölgədən çıxmaq istəmir Rusiya. Rusiya bu bölgədən çıxmaq istəmir, onun başında duran adamın da, onun da bu qafası belədir, o komandanın qafası belədir ki, köhnə imperialist təfəkkürüdür, yeninə uyğun deyil və bu formada bu bölgədəki dövlətləri təsir dairəsində saxlamaq istəyir. Ona bunu biz açıq deməliyik.
Eşid Bey, Qarabağa 40 mindən artıq erməni artıq 14 noyabrdan yerə köçürülüb, amma Azərbaycanın köçürmə prosesində başlanma olmayıb. Sizin fikrinizə niyə gecikdirilir bu köçürmə və köçürmə hansı şərtlərlə olmalı, hansı hallarla olmalı? Qarabağda ermənilər faktiki zorla geri köçürülür. Yəni, Rusiya cənfaşanlıq edir burada. Çünki dəqiq bilir ki, əgər ermənilər burada olmasa, Rusiya qoşunlarının burada olmasına yeri yoxdur. Azərbaycan bunu çıxardacaq, Rusiya qoşunlarını çıxardacaq. Ona görə çox cənfaşanlıq edir. Ermənilərin özünə çox cənfaşanlıq edir. Azərbaycanlıların orada məsullaşmamasının səbəbi odur ki, orada bir hazır ev yoxdur ki, Şuşadan başqa deyək ki, bir iki yer var. Buradan başqa hazır ev yoxdur. Yəni biz bütün bu infrastrukturu düzəltməliyik, kommunikasiya xəttlərini düzəltməliyik, təhlükəsizlik sistemini düzəltməliyik, orada idarə məsələləri yerləşdirməliyik, çoxlu işlər var. Bizim məktəbimiz olmalıdır, uşaq bağçası olmalıdır, iş yerləri olmalıdır ki, insanlar gelsin ora. Hesab edirəm ki, ilk növbədə Şuşadan başlanılacaq və onu da açıq deyək ki, açıq deyək. Bu bəzi adamlar var ki, belə ora patriotluq edir, amma indi heç geri köçmək də istəmirlər. Və o gün televiziyada çıxartmışlar, bəziləri deməli fərqli mövqedə çıxış edir. Mən düşünürəm, dəfələrlə demişəm ki, bizim o bölgədə kim yaşamaq istəyirsə onlar oraya köçürülməlidir. Biz məskunlaşma məsələsini yerinə yetirməliyik. Tez yerinə nə qədər bacarsaq, tez yerinə yetirməliyik. Amma onu da nəzərə alaq ki, büdcədən ayrılan 2,2 milyard vəsait yalnız o deməli məskunlaşma üçün deyil, digər infrastrukturun qurulması üçün. Yəni biz ora insanlarımızı tez məskunlaşdırmalıyıq, təbii ki, amma onu da nəzərə alaq ki, bir reallıq var, oradakı bu şərait düzəldilməlidir. İlk növbədə minalardan təmizlənmə məsələsi həll olmalıdır, yollar çəkilməlidir, infrastruktur qurmalıdır. İş yerləri, yaşayış yerləri bunlar hamısı olmalıdır ki, biz insanlarımızı ora köçürək. Bir də təkrar edirəm, şəhid, qazi ailələrindən başqa kim köçmək istəyirsə, insanlarımızı o bölgələrə köçürməli. Çünki artıq elədik, hamı qan töküb orada, hamının qanı töküb orada. Biz də orada məskunlaşmalıyıq. Məskunlaşmasaq, biz orada deməli, çətinlərlə üzləşəcəyik. Əgər biz məskunlaşsaq, ermənilər ya bizim tərəflərə əməl edəcək, ya qaçacaq. Bunların da belədir ki, sağdan, soldan zəhərlənmiş bir toplumdur. Ermənilər bizim gücümüzü görəndən sonra, bizim orada məskunlaşmalarımızı görəndən sonra o torpaqları tərk etmək məcburiyyətində qalacaq. Bizə də lazımdır ki, orada əmin-amanlı olsun və azərbaycanlılar orada yaşasın.